Aprelin 10-da İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzində Milli İqtisadiyyat və İqtisadiyyatın Əsas Sektorları üzrə Strateji Yol Xəritəsinin Başlıca İstiqamətləri mövzusunda konfrans keçirilib. Tədbirin keçirilməsinə əsas səbəb Milli İqtisadiyyat və İqtisadiyyatın Sektorları üzrə Strateji Yol Xəritəsinin Əsas İstiqamətlərinin həyata keçirilməsində, eləcə də strateji yol xəritələri ilə müəyyənləşən inkişaf hədəflərinə çatmaq istiqamətində həyata keçirilən tədbirlərdə vətəndaş cəmiyyətinin daha yaxından iştirakını təmin etməkdir. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icrası direktoru Vüsal Qasımov bildirib ki, Prezident İlham Əliyevin 2016-cı il 6 dekabr tarixli fərmanı ilə təsdiq edilmiş Milli İqtisadiyyat və İqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritəsinin başlıca istiqamətlərinin monitoringini, qiymətləndirilməsini mandatı İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinə həvalə edilib. Strateji yol xəritələrinin kommunikasiyası vacib ictimai əhəmiyyət daşıyır. Buna görə də qərara gəldik ki, açıq hökumət platforması ilə müzakirələr aparaq. Bu, bizim ilk birgə tədbirimizdir. Düşünürəm ki, bundan sonra artıq konkret sahələr üzrə eyni zamanda regionlara əhatə edən müzakirələrimiz olacaq, deyə Vüsal Qasımov vurğulayıb. Strateji yol xəritələri haqqında fikirlərini bölüşən Açıq Hökumət Platformasının əlaqələndiricisi Əl-Məmməd Nuriyev diqqətə çatdırıb ki, müəyyənləşən inkişaf hədəflərinə çatmaq üçün həyata keçirilən tədbirlərdə vətəndaş cəmiyyətinin yaxından iştirakı məsələlərinin mərkəzlə birgə müzakirəsi məqsədi ilə silsilə tədbirlərin keçirilməsi nəzərdə tutulur. Bu tədbir hökumət vətəndaş cəmiyyəti əməkdaşlığının bariz nümunəsi olmaqla çox mühüm təşəbbüsdür. Belə tədbirlər səyləri birləşdirməyə, strateji yol xəritələri ilə nəzərdə tutulan islahatlar üçün ictimai etimad mühiti yaradılmasına əhəmiyyətli töhfə verməyə imkan yaradacaq. Düşünürəm ki, Milli İqtisadiyyat perspektivi üzrə strateji yol xəritəsində əks olunan hədəflərə çatmaq bütün cəmiyyətimiz üçün başlıca məqsəd olmalıdır. Cəmiyyətimiz həmin hədəflərə çatmaq üçün səfərbər olmalı və bu əsas ideya çevrilməlidir, deyə Əl-Məmməd Nuriyev qeyd edib. İqtisadçı ekspert Vüqar Bayramov ölkədə pul dövriyyəsinin optimallaşdırılmasının lazım olduğunu vurğulayıb. Düşünürəm ki, pul dövriyyəsinin məhdudlaşdırılmasından optimallaşdırılmasına keçmək lazımdır. Optimal pul dövriyyəsi təkcə manatın məzənnəsi ilə deyil, investisiyalarla da tənzimlənməlidir. Eyni zamanda volatillik tənzimlənməlidir. Biznes üçün volatilliyin qısa olması önəmlidir. Bununla yanaşı, məzənnə sabitləşməlidir. Bu, biznes mühitinə müsbət təsir göstərə bilər.